Hello, salam. Yeni 5-ci sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 1, Review. 1-ci bölmə və 1-ci bölmədə keçirənlərin təkrarına aid çalışmalar. 1-ci tapşırıqa baxırıq. Listen to Bob and answer the question. Bob'u dinləyin və suallara cavab verin. Gəlin ilk öncə Bob'u dinləyək. Track 7. My name is Bob. I like my classroom because it is very large. There is a smart board and I like using it. We watch different videos on it at the lessons. There is also a big bookcase and there are a lot of books in it. Our desks and chairs are blue. The desks are okay, but the chairs are not. We often work in groups and it is not easy to move them. It is good to have a bulletin board too. We put interesting posters on it. İndi isə gəlin dinlədiyimiz mətni oxuyaq və tərcümə edək. My name is Bob. Mənim adım Bobdur. I like my classroom because it's very large. Mən öz sinif otağımı xoşlayıram, çünki o çox genişdir. There is a smart board and I like using it. Orada ağıllı lövhə var və mən ondan istifadə etməyi xoşlayıram. We watch different videos on it at the lessons. Biz dərslərdə onda müxtəlif videolara baxırıq. There is also a big bookcase and there are a lot of books in it. Orada həmçinin böyük kitab rəfi var və onun içində çoxlu kitablar var. Our desks and chairs are blue. Bizim partalarımız və stullarımız mavidir. The desks are okay, but the chairs are not. Partalar yaxşı vəziyyətdədir, lakin stullar xeyir. We often work in groups and it's not easy to move them. Biz tez-tez qrup şəklində işləyirik və onları hərəkət etdirmək asan deyil. It's good to have a bulletin board too. Bulletin lövhəsinə sahib olmaq da yaxşıdır. We put interesting posters on it. Biz onun üstünə müxtəlif posterlər qoyuruq. İndi isə gəlin sualımıza baxaq. What doesn't he like in the classroom? O sinifdə nəyi xoşlamır? Variantlara baxırıq. The smart board, the bookcase, the desks, the chairs, the bulletin board. Ağıllı lövhə, kitab rəfi, partalar, stullar, bulletin lövhəsi. Bu variantlardan yalnız D variantı uyğun gəlir, çünki Bob mətndə qeyd etmişdi ki, stulları bəyənmir. İkinci tapşırığımıza baxırıq. Complete the sentences with am, is, are. Cümlələri am, is, are-la tamamlayın. Gəlin baxaq. Ömər, my friend. Ömər mənim dostumdur. Ömər, kim? O, üçün şəxsin təkidir. Ona görə is variantı uyğun gələcək. İkinci cümləmizə baxırıq. They at home. Onlar evdədirlər. They-də nə olurdu? Əlbəttə ki, are olurdu. Ona görə are yazırıq. Və cavabı da suala uyğun olaraq yes they are, yəni bəli deyirik. Üçüncü demək ki, cümləmizə baxırıq. I. I desə mütləq am işlənəcək. I am. I am back to school. Mən məktəbə qayıdıram and I am happy və mən xoşbəxtəm. Yenə də am. You in the classroom. Siz sinif otağındasınız. You-da nə olur? Əlbəttə ki, are olur. Ona görə are yazırıq. Beşincidə, Yusif. Kim? O. Yenə də üçüncü şəxsin təkidir. Ona görə is uyğun gəlir. Yusif is from Azərbaycan, yəni Yusif Azərbaycandandır. Lalə and Şəms, friends. Lalə və Şəms dostdurlar. Kimlər? Onlar. Üçüncü şəxsin cəmidir. Ona görə nə olur? Əlbəttə ki, are variantı uyğun gəlir. We late for school. Biz məktəbə gecikmişik, gecikirik. We-də nə olur? Əlbəttə ki, are olur. Demişik ki, cəmdə şəxslərdə are işlənir. Your classmates in the school yard. Sənin sinif yoldaşların məktəb həyətindədirlər. Kimlər? Onlar. Yəni, zeydir. Zeydə nə olurdu? Cəmdə, bir daha qeyd edirəm, cəmdə ar olur.
Doğru variantımız R'dır. Üçüncü tapşırığa baxırıq. Make the sentences negative. Cümlələri inkarda düzəldəcəyik. Baxaq. I am a teacher. Mən müəlliməyəm. Və əgər cümlənin inkar formasını düzəltmək istəyiriksə, cümləyə baxırıq. Əgər cümlədə to be-nin şəxsləri varsa, yəni am, is, are varsa, mütləq şəkildə inkarda onlardan sonra not inkar hissəciyi artırılacaq. Əgər mən müəllimə deyiləm demək istəsək, I am not a teacher. Mən müəllimə deyiləm. Burada isə mötərizdə qısaldılmış variantlarını qeyd etmişəm. Kim istəsə bu cür yaza bilər, kim istəsə bu cür yaza bilər. They are from England. Onlar İngiltərədəndirlər. Baxırıq, to be-nin şəxsini görürük. Are, demək ondan sonra not inkar hissəciyi artıracaq. They are not from England. Onlar İngiltərədən deyillər. My friend is in the library. Mənim dostum kitabxanadadır. Yenə də to be-nin şəxsini görürük, is-i görürük. Demək ondan sonra not inkar hissəciyi artıracaq. My friend isn't in the library. Mənim dostum kitabxanada deyil. We are at home. Biz evdəyik. We are not at home. Biz evdə deyilik. Tom and Jerry is my favorite cartoon. Tom və Jerry çizgi filmi mənim sevimli çizgi filmimdir. Sual yarana bilər. Burada Tom və Jerry olduğu halda nə üçün xəbər təkdə olub? Çünki Tom və Jerry bir çizgi film adıdır. Yəni burada iki nəfər nəzərdə tutulmur. Çizgi filminin özü nəzərdə tutulur və o təkdə olduğu üçün is xəbərli şəkildə artırılıb. Və inkarında da not inkar hissəciyi artırılacaq. Tom and Jerry isn't my favorite cartoon. Tom və Jerry mənim sevimli çizgi filmim deyil. My teacher is 29 years old. Mənim müəllimimin 29 yaşı var. My teacher is not 29 years old. Mənim müəllimimin 29 yaşı yoxdur. They are students. Onlar tələbədirlər. They are not students. Onlar tələbə deyillər. He is late for the lesson. O dərsə gecikir. He is not late for the lesson. O dərsə gecikmir. Dördüncü tapşırığa baxırıq. There are six mistakes. Find them. Cümlələrdə 6 səhv var. Onları tapın. Baxaq. This my aunt. Bu mənim xalam. Dır xəbərli şəkilsi yoxdur. Demək nə qarırıq? Bura to be-nin şəxslərini yazmaq lazımdır. This, this-də tək olduğu üçün this is olmalıdır. This is my aunt. Her name are Zəhra. Onun adı Zəhradır. Onun adı üçün şəxsin təkidir. Yəni burada are yazmaq düzgün deyil. Üçün şəxsin təki olduğu üçün yenə də is artıracaq. She is a nice person. O gözəl insandır. Is demək tələffüz formasında yazılıb. Əslində isə i və s olmalıdır. Is an English teacher. İngilis dili müəllimi. Kim İngilis dili müəllimdir? Şəxs yoxdur. Ona görə deyirik. She is an English teacher. O, İngilis dili müəllimidir. Burada she olmalıdır. She is not at school today. O, bugün məktəbdə deyil. No yox, not olmalıdır burada. She is not at school today. She at home. O evdə diri yoxdur. Demək burada she is at home today. At home, üzr istəyirəm. O evdədir. Beşinci tapşırığa baxırıq. Rewrite the sentences. Cümlələri yenidən yazın. Use the adverbs of frequency in the brackets. Mötərizədəki zaman zərflərindən istifadə edin. Biz zaman zərflərini keçən zaman qeyd etmişdik ki, zaman zərfləri əsas fiildən əvvəl işlənir. Əgər xəbər to be-nin şəxsləri ilə, yəni am, is, are ilə ifadə olunubsa, o zaman zaman zərfləri to be-nin şəxslərindən sonra işlənir. Baxaq cümlələrə. Samirə listens to music on the bus. Samirə avtobusda musiqi dinləyir. Burada usually əsas fiildən əvvəl olacaq. Samirə usually listens to music on the bus. Samirə adətən avtobusda musiqi dinləyir. Murad cooks for his family. Murad ailəsi üçün yemək bişirir. Burada never gələcək cooks-un qabağına. Murad never cooks for his family. Murad heç vaxt ailəsi üçün bişirmir. My friend is tired after school. Mənim dostum məktəbdən sonra yorğundur. Burada görürük ki, xəbər Tobin'in şəxsi ilə ifadə olunub. Demək ki, never hara gələcək? Tobin'in şəxsindən sonraya. My friend is never tired after school. Mənim dostum məktəbdən sonra heç vaxt yorğun olmur.
My uncle plays football. Mənim əmim futbol oynayır. Burada da əsas fiil plays-dir. Ona görə often gələcək qarşısına. My uncle often plays football. Mənim əmim tez-tez futbol oynayır. I go to school by bus. Mən avtobusla məktəbə gedirəm. Always yenə də go-dan qabağa keçəcək. Çünki go əsas fiildir. I always go to school by bus. Mən həmişə avtobusla gedirəm məktəbə. Julia is late. Julia gecikir. Burada xəbər tobinin şəxsi ilə ifadə olunub. Ona görə is-dən sonra sometimes işlədəcəyik. Julia is sometimes late. Julia bəzən gecikir. Və ya sometimes-ı cümlənin əvvəlində də işlədə bilərik. Sometimes Julia is late. Bəzən Julia gecikir. He starts work at 8 o'clock a.m. O işə saat 8-də başlayır. Always gələcək startdan qabağa. He always starts work at 8 o'clock a.m. O adətən, üzürsəm, o həmişə saat 8-də işə başlayır. I play football. Mən futbol oynayıram. Yenə də play-dən qabağa keçəcək. I sometimes play football. Mən bəzən futbol oynayıram. Və ya sometimes yenə də cümlənin əvvəlində işlənə bilər. Sometimes I play football. Bəzən mən futbol oynayıram. 6-cı tapşırımıza baxırıq. Put the words in the right order. Sözləri düzgün ardıcıllıqla yerləşdirin. Demək, ingilis dilində ilk öncə cümlə başlayır mübtəda ilə, sonra isə ardınca xəbər gəlməlidir. Mübtədamız he-dir. Sonra isə xəbərimiz goes və yaxud da work ola bilər. Bunlar arasında seçim eləmək lazım gələrsə, work-un axırında üçün şəxsin təki olduğu üçün s olmalı idi. Ona görə work olmayacaq, goes olacaq. He goes to work twice a week. Bu cür olacaq. Yəni, o işə həftədə 2 dəfə gedir. İkinci cümləmizə baxırıq. Yenə mübtədan tapırıq she. Artıq böyük hərflə də yazılıb, ondan da bilə bilərik. She. Sonra xəbər wakes up. Burada usually var. Ona görə wakes up-dan əvvəl usually olacaq. She usually wakes up late. O, adətən yuxudan gec durur. Üçüncü cümləmiz. Burada mübtədamız we olacaq. Xəbərimiz isə go olacaq. We go to the cinema once a week. Biz kinoya həftədə bir dəfə gedirik. Dördüncü cümləmiz, yenə də mübtədamız I-dır, xəbərimiz isə see-dir. I see them twice a week. Mən onları həftədə iki dəfə görürəm. Beşinci cümləmiz, they mübtədamızdır, xəbərimiz isə demək have-dir, burada modal fiildir. They have English classes 4 times a week. Onların həftədə 4 dəfə ingilis dili dərsləri var. 6-cı cümləmiz Leyla mübtədamız eats yeyir. Burada sometimes də var. Ona görə Leyladan sonra sometimes olacaq. Leyla sometimes eat at school. Leyla bəzən məktəbdə yeyir. Və yaxud da sometimes-ı cümlənin əvvəlində də işlədə bilərik. Sometimes Leyla eats at school. Bəzən Leyla məktəbdə yemək yeyir. 7-ci tapşırımıza baxırıq. Do the crossword. Crossword edin. Use the picture clues. Şəkil ipuclarından istifadə edin. 1-ci sözümüzə baxırıq. F hərfi ilə başlayan bu şəkildə hansı sözlər var? Yalnız flag sözü var. Ona görə flag sözündən istifadə edirik. Flag. 4-cü sözümüz G hərfi ilə başlayır. G hərfi ilə başlayan yalnız globus sözü var. Ona görə globus yazırıq. Globe. 2-ci sözümüzə baxırıq. B ilə başlayan hansı sözümüz var? Demək, bookcase sözümüz var. Ona görə bookcase yazırıq. 3-cü sözümüzə baxırıq. R hərfi ilə başlayan yalnız rule sözümüz var. Ona görə rule yazırıq. 5-ci sözümüz C hərfi ilə başlayır. C hərfi ilə clock sözümüz var. Ona görə clock yazırıq. 7-ci sözümüz P hərfi ilə başlayır. Pencil case uyğun gəlir. Və C hərfi ilə başlayan smartboard sözümüz var. Ona görə smartboard yazırıq.
Belə, bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı, bəyən tuşuna basmağı unutmayın. Goodbye.